Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Azərbaycanda məşhur universitet ləğv olundu, rəsmi. Naxçıvan Əl Universiteti MMC ləğv olunduğunu elan edib. Günün xəbərləri Yeni Avaz.com-a istinadən xəbər verir ki, ləğv etmə elanında kreditorların 2 ay ərzində tələblərini Naxçıvan şəhəri, Babək məhəlləsi ünvanına bildirmələri istənilir. Qeyd edək ki, Naxçıvan Əl Universiteti MMC 2 iyul 1999-cu il tarixində dövlət qeydiyyatına alınıb. Nizamnamə kapitalı 500 manat olan universitetin qanuni təmsilçisi Kazımov Anar Altay oğludur. Məlumat üçün onu da bildirək ki, Naxçıvan Əl Universitetinin təsisçisi Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sabiq sədri Vasif Talıbovun oğlu Seymur Talıbov olub. Ötən ilin əvvəlində Naxçıvan Əl Universitetinin təsisçisi dəyişib və universitetə yeni rektor təyin olunub.